Ötən gecə Tovuzda ağır yol qəzası baş verib. Doğru xəbər Azərbaycan Qafqaz İnfo istinadən xəbər verir ki, 60BH-272 dövlət nömrə nişanlı VAZ-2107 markalı avtomobil Hunanlar kəndində körpüdən Kür çayına aşıb. Hadisə nəticəsində maşında olan 4 nəfərdən biri 1992-ci il təvəllüdlü Turqud İbrahimov sudan çıxaraq xilas olub. Sürücü 1989-cu il təvəllüdlü Tural Quliyev, 1991-ci il təvəllüdlü Vüqar Cəfərov və 1988-ci il təvəllüdlü Elxan Sadıqov suda boğularaq həyatını itirib. Onların tapılması istiqamətində işlər aparılır. Avtomobildə olan şəxslərin rayonun Abulbəyli kənd sakinləri olmaları bildirilir. Baş vermiş faktla bağlı araşdırma aparılır. Əlavə məlumatlar veriləcək.